Dışarıda verin bir cezafımızı, bizim akademiye götürmeyiz. Öbrek lafa geleyim. Bir kelime söyleyecek. Valla, ben özüm Şemkirdenim. Eşidəndə ki, Gədəbəydən olan el oğlumun yaradıcılığı ilə bağlı, həm də 50 illik yubileyi ilə bağlı bir tədbir var. Başqa bir neçə tədbirimiz var idi. Hamısını təxirə salaraq, böyük məmnuniyyətlə uçurularaq gəldim. Çünki dağlar yurdunun getirməsinin qəlbinin hərarəti də o formada istər-istəməz şaffaf olmalıydı, saf olmalıydı, təmiz olmalıydı. Buna görə də indi də baxdım, hamıdan qabaq birinci öz imzası ilə kitabı götürdüm. Ancaq bir şey xahiş eləmək istəyirəm. Mən həmişə yazar yoldaşlarımın hər birinə müraciət edəmişəm. Doğulduğumuz kənd haqqında şeiriniz varmı, ona mahnı bəstələtdirmişsiniz. Bu bir, ikinci bir tərəfdən doğulduğumuz kəndin abidələrini, tarixini, keçmişini tədqiq edib qələmə almışsınızmı? Yox, əgər eləməmişsinizsə, indən sonra o yolda uğurlar diləyirəm, müvəffəqiyyət arzulayıram. Bunları yazan, yaradan istər istəməz ürəyinin söz yuvası olduğunu qələmə alan bir şair el oğlumuz, yəqin ki onu da indiyə qədər işıqlandırıb bilmirəm, xəbərim yoxdur. Olmayıbsa deyindən sonra əminəm ki, yüksək səviyyədə işıqlandıracaq. Sizə öz işlərinizdə uğurlar diləyirəm, müvəffəqiyyət arzulayıram. Yeni Eyvaz Məllim dedi, 4 gündür qələbədən sonra ruhlanaraq daha yüksək səviyyədə sənət əsərlər yaratmaq. Sağ olun, Məllim. Onunla bir dediyim ki, deməli burada siz yəqin ki, tanış olacaqınız Gədəbəy mahnısının sözləri mənimdir və hürmətli bizim dəyərli xanəndəmiz, əməkdar artist Nuriyə Hüseynova gözəl mahnı bəstələyib və ifa edib. Özü bu gün xəstə olduğu üçün təəssüf iştirak edəmədi. Burada səsləndirəcək o mahnını. Bəs nə olardı onu səsləndirəydiniz? Heç olmasa ki, hər kəs doğulduğu yurdu yubanı təmsil edəyim. Onu mümkünsə səsləndirin, xahiş edirəm. Ay, niyə bəs, niyə gəlmişsiniz belə bu formada tədbirə? Olmaz. Təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Uğurlar bilsin. Böyük məmnuniyyətlə, gəlin, yox, eləyəm. Gəlin, bura keçək.
Thank you.